Ta ki oğlandır, cinsi inkişafı pozğunluğu var. Ona görə də bunu doğulanda elə bilirlər qızdır. Qız kimi böyüdürlər. Gəlir müəyyən bir yaş həddinə çatanda, məlum olur ki, bu qız dönmüş oğlan imiş. O psixoloji olaraq qız kimi böyüyüb. Yəni onu dəyişdirib təzədən oğlan eləmək çox çətindir və tərsinə. Bizdə olub belə xəstə. Yalnız vaxtında qoyulmub, bütün günü küçədə futbol oynayır, qoyun otarmağa gedir. Görüb müəyyən yaşa çatandan sonra məlum olub ki, bu qız imiş. Genetik qızdır, amma hormonları, qadın hormonları ifraz olunmur deyənə bu oğlan kimidir. Xarici görünüşündən kişi cinsiyyət üzvlərinə oxşayır. Ona görə bunu səhv biliblər. Yəni, onları müalicə eləmək çox çətindir. Nə mənada çətindir? Hətta bunları əməliyyat edəndə, hər şeydə yaxşı olanda, əməliyyatı da uğurlu oldu, tutaq ki, bu oğlan kimi böyüyüb, oğlan elədir, qız kimi böyüyüb, qız elədir. Bunlarda gələcəkdə psixoloji pozuntular olur. Ola bilər. Və bunların arasında gələcəkdə suisid çox olur. Bu, bütün dünyada problemdir. Yəni, bu, Azərbaycana xas olan bir şeydir. Mümkün qədər bir yaşına qədər, yaxud da ki, yeni doğuşma əməliyyat eləmək lazımdır ki, nə qədər ki, ağrı kəsmir. Çalışmaq lazımdır, genetik cinsinə uyğun olsun. Yəni, bilirsən ki, bunda genetik oğlandır, bunu mən keyfim istəyir, qız edeyim ki, belə şey yoxdur, elm var dünyada. Hər yerdə, hər şeydə yazılıb ki, nə vaxt, nəyi, necə eləmək olar.